Salam, hər vaxtınız xeyir olsun, hörmətli Əmlak TV izləyiciləri. Bugün Biləcəri qəsəbəsində, Abidəyə yaxın yerdə 91-92-202 nömrəli marşrutlarının yolun üstündə 2 mərtəbə 4 otaqdan ibarət yeni bir evimiz satışa çıxıb. Ev mərkəzə yaxındır, yəni Abidəyənin yaxınlığındadır. Evin həyəti haradasa 2 maşınlıqdır. Daxil oluram evin həyətinə. Həyət 2 maşınlıqdır, bir yaxşı söylədiyim kimi. Bura evin böyür hissəsidir. Burada demək yerləşir kombi sistemi. Yəni kombi aparatı bura quraşdırılmışdır. Bütün minutka da burada quraşdırılmışdır. Və buranı əlavə olaraq bir slot kimi istifadə edilmək olar. Əl damı kimi. Həyətdə gül çiçək də vardır. Gördüyünüz kimi. Daxil oluruq evin içərisinə. Bura evin dəhlizidir. Geniş dəhlizi vardır. Və dəhlizin sol tərəfində mətbəx yerləşdirilmişdir. Satışdan sonra mətbəx mebeli qalır. Geniş səliqəli bir mətbəxi vardır. Buranı mətbəx studiya kimi də qəbul etmək olar. Pəncərə öz həyətinə baxır. Yəni şəxsi özünə tikili evdir. Hər tərəfi də qoşa daşdan inşa edilmişdir. Kombi stili sistemi də çəkilib, hal-hazırda işlək vəziyyətdədir. Döşəmə hissəsi taxtadır. Dəhlizdən daxil oluruq evin zal otağına. Zalı çox geniş və böyükdür. Haradasa 37-38 kvadratdır. Zalın iki pəncərəsi vardır. Hər ikisi yol açılır pəncərələr. Buyurun, baxın. Bir pəncərəsi də, bayaq sizə göstərdiyim kimi, həyətin böyür hissəsində havalandırmaya uyğun olan bir yerə açılır. Arası hasarla evin arasında metrə yarım məsafə vardır. Çox gözəl, təmirli və səliqəli bir evdir. Hörmətli izləyicilər, birinci mərtəbənin sanitar qovşağını sizə təqdim edirəm. Buyurub baxa bilərsiniz. Sanitar qovşaq səliqəli, təmirli. Və sanitar qovşağın yanında, böyür hissəsində bir balaca bir əldamı kimi bir yer vardır. Burada əşyaların yığmaq üçün bir balaca bir otaq kimi yer vardır. Birinci mərtəbədən qalxırıq ikinci mərtəbə pilləkanla. Pilləkanın üstündə bir pəncərə açılır, yəni işıqlandırmaya uyğundur. İkinci mərtəbədə də 3 dənə yataq otağı yerləşdirilmişdir. Daxil oluruq yataq otağının birinə. Bu yataq otağının ölçüsü haradasa 14-15 kvadratdır. Tavanın hündürlüyü 3 metr 40 santidir.
Çıxırıq yenidən dəhlizə və daxil oluruq evin böyük bir yataq otağına. Bu otağın da ölçüsü haradasa 20-22 kvadratdır. Pəncərələri yola baxır. Və nəhayət daxil oluruq evin digər bir yataq otağına. Bu otağın da ölçüsü haradasa 15-16 kvadrat olar. Üç pəncərəsi vardır bu yataq otağının. Gördüyünüz kimi biri bura baxır. Biri yola baxır. Və buradan eyvana, bu otaqdan eyvana çıxış vardır. Buyurun, baxın, bura eyvandır. Həyət navesləndir. Yəni, birinci mərtəbənin üstü navesləyidir. Bura eyvan hissəsidir. Və ikinci mərtəbənin sanitar qovşağını sizə təqdim edirəm. Buyurun, baxın. Səliqəli, təmiz və duş kabinası da vardır. Hörmətli izləyicilər, bir daha təkrar edirəm. Biləcəridə qəsəbəsində abidənin yaxınlığında yerləşir bu ev. 92, 91 və 202 nömrəli marşrutların yolun üstündə. 5 mərtəbəli binaların yaxınlığında. Evin sənədi damovoydur, yəni qeydiyyat yolu ilədir. Sənədləri qaydasındadır. Hörmətli izləyicilər, bu evin başlanğıc qiyməti 98 min manatdır. Real alıcıya endirim olacaqdır. Kim almaq istəsə, evin sahibi ilə alıcını görüşdürəcəm və özü söhbət edib qiymət məsələsində razılığa gələ bilərsiniz. Əlaqə nömrəsi 055-511-0502. Xahiş edirəm, Əmlak TV kanalına abunə olun. Və yeni çıxmış evlərlə sizi tanış etmək üçün like etməyi unutmayın. Çox sağ olun, təşəkkürlərimizə görə.